Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı və FI International Trade Events MMC-nin birgə təşkilatçılığı ilə Innovic İnovasiya Həftəsi 2020 çərçivəsində keçirilən WorldNet Summit beynəlxalq onlayn konfransı keçirilib. Baykar makina şirkətinin texniki direktoru Səlcüq Bayraqdar yüksək texnologiyalar və innovasiyalar haqqında çıxış edib. Səlcüq Bayraqdar çıxışında startap ekosistemindən və o cümlədən hərbi milli sənaye hərəkətinin inkişafında dronların əhəmiyyətli rolundan bəhs edib. Səlcüq Bayraqdar istehsalın sürət və keyfiyyətini artırmaq üçün 4 illik komandası ilə birgə Cənub şəhərdə puquların test edildiyi ərazidə keçirdiyini bildirib. 2004-cü ildən bu günə kimi şirkətin hazırladığı pilotsuz uçuş aparatları ilə bağlı danışan Bayraqdar yeni istehsal ondan puanın şəxsinin 5 kilogram olduğunu vurguluyor. Bayraklar TB2 insan savurucumuza baktığımızda artık tabii ilk ilk versiyonu 2009'da uçmuştu. 2005'te 5,5 kiloluk, 2009'da 450 kiloluk, 2012'de de 2012'den 2014'e kadar olan süreçte de 650 kiloluk. Kendi sınıfında dünyanın en iyisi diyebileceğimiz Tümüyle yine tasarımı bize ait. Bütün elektronikleri içinde 40 farklı bilgisayar var. Her birini biz yapıyoruz, bütün yazılımlarını. Ait bir sistem olarak Türk Silahlı Kuvvetleri'nin envanterine girdi ve bugüne kadar Türk Silahlı Kuvvetleri'nin envanterinde 280 bin saat, hem Türk Silahlı Kuvvetleri'nin hem de başka ülkelerdeki envanterlerde 280 bin saatten fazla görev yaptı. Bu %93 yerli sanayi katılımıyla yani tü, bütün bileşenlerinin %93'ü Türkiye'de e, üretilmek suretiyle yapıldı ve tümüyle milli ve özgün bir e, sistem olarak e, envanter envantere girdi ve Türkiye bu alanda insansız hava araçları alanında 2014'te bizim yaptığımız mühimmat silahlandırma çalışmalarıyla Roketsan'la birlikte e, silahlı insansız hava aracı üreten 6 ülkeden biri haline geldi diyebilirim. Selçuk Bayraktar çıkışı zamanı COVID-19 pandemiyası dövründe 4 farklı Türk şirketinin milli seferberlik nümayiş ettirerek yerli tarafız aparatı istehsal ettiğini qeyd edib. Dekabet içinde değil, tümüyle büyük bir dayanışma içinde, adeta bir milli seferberlik ruhuyla Bu konuya yaxlaştılar. Dünyada biz bunun tam tərsini gördük. WorldNet Summit beynəlxalq təşkilatların, dövlət qurumlarının, ictimai təşkilatların nümayəndələrinin, mikro, kiçik və orta sahibkar, investorlar, ekspertlər və startapçıları bir araya gətirən mühüm platformadır. Xatırladaq ki, 14-19 dekabr tarixlərində Azərbaycanda 3-cü Innovik innovasiya həftəsi keçirilir. Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyinin təşkilatçılığı ilə 2018-ci ildən keçirilən beynəlxalq Innovik innovasiya həftəsi çərçivəsində yüksək texnologiyalar, innovasiyalar sahəsində ən son yeniliklərin əks olunduğu konfrans, forum və sərgilər təşkil olunur.